Azərbaycan İnvestisiya və Mədəniyyət Samiti iştirakçılarının səfərinin məqsədi Şuşada həm erməni vandallığının izlərini dünya ictimaiyyətinə tanıtmaq, həm də Qarabağ və Şərqi Zəngəzur regionlarının investisiya potensialını təşviq etməkdir. Səfərdə müxtəlif sahələrdə fəaliyyət göstərən 20-dən çox ölkədən iş adamları, investorlar, startapçılar, gənclər təşkilatlarının nümayəndələri iştirak edir. Biz Qarabağa sərmayə və mədəniyyəti gətiririk. Məqsədimiz də budur və biz indi istəyirik ki, Şuşa təbii ki, bizim mədəniyyət paytaxtımızdır. Cənab Prezident tərəfindən elan edilmişdir. Və biz istəyirik ki, bizim qonaqlarımız həm deməli erməni silahlı qüvvələrinin vandalizmlərini tanış olsunlar. Öz əyani sürətdə biz yol boyunca da bunları müşahidə edirdik, danışa-danışa izah edirdik və bunlar təbii ki, öz gözlərlə görmək tamamilə fərqli bir effekt yaradır və eyni zamanda Azərbaycanın yanaşmasını göstərmək istəyirik. Bizdə quruculuq yanaşması var. Bu bizim torpaqlardır. Ermənilərin 30 ilə görmədiyini biz 8 aya, 6 aya görmüşük. Qonaqlar şəhərin tarixi və mədəni məkanları ilə də tanış oldular. Biz İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanda uzuvdur orada. Yani inşallah hep beraber Medeniyetlik Nazırlığı ile beraber buradaki bu tarihi eserleri, tarihi ve medeni abidelerin korunması ve onların barbası için hep beraber birbirimize komek eyleyeceğiz. Ben çok mutluyum, çok huzurluyum. Bu Gevher Ağa Mescidinde cuma namazı kılmak nasip oldu. It's a beautiful place. Şuşada olmaqdan çox şadam. Həm Azərbaycanlılar, həm də bütün müsəlmanlar üçün tarix hadisədir. Bu cür gözəl yerləri görmək çox xoşdur. Çox təəccüblüdür ki, Ermənistan 30 il bu ərazini işğalda saxlayıb, amma heç bir infrastruktur yaratmayıb. Əksinə dağıdılıb hər yer. İnanıram ki, bu ərazilər tez bir zamanda canlanacaq. Şuşa və Gəncə səfərimiz olmasaydı, hər halə eksik qalacaqdı. Çünkü amacımız Azerbaycan'ın zaferini tüm İslamiş bir teşkilatı halklarıyla paylaşmak ve tüm dünyayla paylaşmaktı. Bunu da oraya gidip görmeden yapamazdık. Orada Şuşa'ya şahit olduk. Camide cuma namazını kılmak nasip oldu. Bu bizim için gerçekten çok büyük bir mutluluk kaynağı. Sonra Çıldırdüzü'ne gittik. Çıldırdüzü'nün o muhteşem semasına, manzarasına hayran kaldık. Ve şimdi bu duygularla Gence'ye gidiyoruz. Şuşaya səfərimiz yekunlaşdı və summit iştirakçıları yenidən Füzuli Beynəlxalq Aeroportundadırlar. Buradan da yolumuz Gəncəyədir və deyim ki, ilk dəfədir Füzulidən Gəncəyə təyyarə uçur. Gəncəyə gələn summit iştirakçıları Dahi Nizaminin məqbərəsini ziyarət etdilər. Günel Habilqızı, Xəyalə Məmmədova, Xalid Əliyev, Xəbərlər.